tanıyorum herkesi. Diyorlar ki yatmamıştan önce 15 dakika evvel çorap giymek lazımdı. Soğuk havada, şaxtalı havalarda daha kalın çorap giymiyorlar. Ama isti yay aylarında tabii ki daha nazik çoraplardan istifadə etmək lazımdır. Çünkü deyir, bu yuxu gətirir. Xəbəri oxudum, dedim, düşündüm sizə də çatdırım. Hər birimizdə belə olur. Qış aylarında biraz soyuq olanda doğrudan da yun isti çorapları yatmamışdan önce, yatağa girməmişdən önce giyinəndə belə bir qəribə bir yüngüllük, həzinlik, nə bilim, ruhumuza bir dincilik geldiğini mən düşünürüm sizler de hissetmişsiniz. Mütəxəssislər istənilən havada corabla yatmak lazım olduğunu bildirib. Lintas, xarici media istinadən xəbər verir ki, corablar daha tez yuxuya getməyinizə kömək edir. Baxın, həmçinin corabla yatmaq yuxunuzun daha dərin ve sağlam olmasına da şərait yaradır. Ancaq isti havalarda yüngül, nazik corablardan istifadə etmək lazımdır. Onu geyinsəniz, yəni corabı, bədən istiliyiniz bir neçə dərəcə yüksələcək və bundan sonra rahatlaşmanıza kömək edəcək. Daha sonra temperatur yenidən düşəcək. Bu yatmaq vaxtının olduğuna dair bir siqnaldır. A corabı geyinirik. Öncə su isti olur ayaqlarımıza. Sonra bir neçə dəqiqədən sonra tutaq 15-20 dəqiqədən sonra ayaqlarımız başlayır corab soyumağa. Ayağımıza bir soyuq gətirir. Demək, siqnaldır, yatmaq vaxtıdır. Məhz bu proseslər tez yatma və yuxuya getmək üçün təbii istək hiss etdikdə baş verir. Beləliklə bu sadə hilə sizə daha tez yuxuya getmək və dərin yuxu yaşamağa yardım edəcək. İyidən istifadə edin. Mütəxəssislər yatmazdan əvvəl corablarınızı 10-15 dəqiqə geyinməyi və artıq yuxuya getdiyinizi hiss etdikdə onu çıxarmağı təklif edir. Eyni effekti ayaqlarınızı istivanlaya salmaqla da əldə etmək olar. Yuxunu daha da yaxşılaşdırmaq üçün ona bir neçə damcı lavanda yağı əlavə etmək olar. Yəni ayağınızı vannaya qoyanda ilıq suya deyir, coraba yox. İstifadə edin. Mən düşünürəm ki, maraqlı olacaq. Doğrudan da qış ayından çox isti coraplar geyinəndə ruhumuza bir dincilik gəlir. Məndən bu qədər. Sarı Səfra Bahadır'dan.